ailəsi, yaxınları və dostlarım, xalq artisti Arif Quliyevlə hazırda vidalaşırlar. Biz hazırda Arif Quliyevin evinin önündəyik. Yanımda dostları var Arif Quliyevin, əməkdar artist Elxan Qasımov və xalq artisti Əlinur. Dostlarımdan öyrənəcəyi təsiratları. Elxan məm, sizinlə başlayaq. Ümumiyyətlə, Arif Quliyev dedikdə ağlınıza nə gəlir? Zəhmət olmasa bizə onu danışın. Ağlıma talant, ağlıma dahilik, ağlıma hər bir gözəl epitetlər gəlir. Çünki Arif bizim əziz dostumuzdur. Təsdiq eləyər də məni, qardaşım. Biz Arif Azərbaycan kino sənətində, teatr sənətində ən sevimli insanlardandır. Heç bir ömründə paxıllıq, xəbislik, başqa bir xasiyyətlər onda yoxdur. Arif Quliyevin ən gözəl obrazlarından biri onun o kefli insanı oynamaqdır. Amma biləsiz ki, Arif heç içmirdi. Bina qədimdən içmirdi. Bu ustalığa baxın. Biz Arifsiz hələ başa düşmürük. Hələ nə qədər ki, nəşi buradadır, biz elə bilirik ki, bu nəsə bir yuxudur. Aziz dinləyicilər, aziz tamaşaçılar, bizə ağır dərd baş verib. Amma o qədər karifeylər itirmişik, əvəzi gələcək, əvəzi Arifin oğulları, qızı, nəvəsi və məcazi mənada da bu sözü ki, onun tamaşaçıları onun yerini tutmaq istəyəcəklər. Çünki ondan çox şey öyrənmək olacaq. Arif, Allah sənə rəhmət eləsin. Biz də gələcəyik ora, bəlkə orada da bu səndən dostluq elədik. Dost bəlkə yox, elə də olacaq. Allah sənə rəhmət eləsin. Sən danış. Böyük Azərbaycan şairi Məhəmməd Şəhriyarın gözəl bir deyimi var ki, bir insan köçürsə dünyadan əgər, sən elə bilmə ki, tək bir can gedir. Hər sönən baxışda sonsuz diləklər, hər kiçik tabutda bir cahan gedir. Arif Quliyev Azərbaycan mədəniyyətinin, Azərbaycan incəsənətinin, Azərbaycan teatrının, Azərbaycan kinosunun bir cahanı idi. Siz inanın ki, Arif Quliyev, tələbəlikdən biz onu tanıyırıq. Arif Quliyev səhniyə gələndə elə bil, başqa bir kometadan bir meteor gəldi Azərbaycan mədəniyyətinə. O insanlara nə gətirmədi? Sonsuz gülüş gətirdi, sevinc gətirdi. O insanlara baxmayaraq ki, onun gözü həmişə kədərli idi, özü həmişə kədər içində yaşayırdı. Özünün belə tənhalığı həmişə ona bir əziyyət verirdi. Amma bütün insanların bir anda sevimlisinə çevrildi. Arif Quliyev gözəl aktyor idi, Arif Quliyev gözəl ailə başçısı idi, Arif Quliyev gözəl yoldaş idi, Arif Quliyev əvəz olunmaz bir dost idi. Arif Quliyev olan yerdə heç bir aktyor, heç bir sənətçi əlin cibinə sala bilməzdi. Arif Quliyev olan yerdə heç kim cəsarət eləyib böyük məclis aça bilməzdi. Arif səxavət dəryası idi. Arif elə bil bir uşaq idi. Uşaq təbəssümlü bir uşaq idi. Uşaq qoxulu, uşaq ətirli bir sənətkar idi Arif. Heyf Arifdən, heyf qopub dənə-dənə dönürük dənə. Dünya həzin-həzin bizi üyüdür. Təkliklə tənhalıq güc gəlir mənə. Ayrılıq qorxusu yaman təntidir. Bir-bir ehtibarlı dostlarım gedir. Dostlar itirməyin talihin qəsdi, dostlar itirməyin talihin qəsdi, get-gedə çəkilir ürəkdən isti. Elə dost vardı, nəfəsi bəsdi, şirim nərim gedib, aslanım gedir, bir-bir ehtibarlı dostlarım gedir. Arif bir şir idi, nər idi sənət aləmidir. Allah ona rəhmət eləsin, ruh şad olsun, yeri behiş olsun. Allah rəhmət eləsin. Xatırladım ki, bugün Arif Quliyev xalq artistimiz, dəfn olunacaq. Hazırda vida mərasimi keçirilir elə ailəsi, yaxınları, tanışları, dostları Arif Quliyevlə vidalaşırlar. Bizdən hələlik bu qədər. Növbəti dəqiqələrdə daha ətraflı məlumat verəcəyik.